Bu həyatda insanlar var ki, onların ən böyük sıxıntısı Allah Təalanın onlara övlad bəxş etməməsidir. Belə ki, siz ailə qurursunuz, 1 il, 2 il, 5 il, 10 il, hələ də övladınız olmur. Ancaq inanın ki, Allah Təalanın buna bir səbəbi var. Allah Təalanın səbəbi isə sizin düşünə biləcəyinizdən də önəmli və böyükdür. O, bununla sizi üstün etmişdir. Düşünün ki, övladınız var və böyüyüb tamamən sizə yük olur. Düşünün ki, övladınız içki, narkotika düşkün olur və bu şeyləri almaq üçün evdəki bütün əşyalarınızı oğurlayıb satır. Və gün gəlir siz deyirsiniz ki, Allahım, kaş bu övlada sahib olmayaydım. Allah Təala sizi çox sevdiyindən bu çətinlikləri çəkmənizi istəmir. Və ya düşünün ki, övladınız var, Allah qorusun kiçik yaşlarında avtomobil qəzasında ölür. Bu şeylər bir çox insanların başlarına gəlib. Övladlarınızın başına gələ biləcək bu fəlakətləri düşünün. Allah Təala bunları yalnız və yalnız o insanlara nəsib edir ki, onların bu imtihana dözə biləcək gücləri var. Və Allah Bəqərə surəsinin 286-cı ayəsində buyurur, Allah heç kimsəyə gücünün yetmədiyini yükləməz. Budur sizin limitiniz. Övladınızın olmaması sizin üçün bir xeyirdir. Buna baxmayaraq insanlar yaşlandıqca narahat olmağa başlayırlar. Artıq 48-50 yaşındayıq, hələ də övladımız yoxdur, yoldaşımla tək qalmışam. O öldüyü zaman necə olacaq? Mən yalnız qalacam, heç kim qayğıma qalmayacaq. İnsanlar məni barmaqla göstərəcəklər. Mən o xalanı tanıyıram, onun övladı yoxdur. Yoldaşı da vəfat edəndən sonra nə hala düşüb? Bu gərəksiz düşüncələr səni beləcə yoracaq. Allah səni yaratdı və onun sənə dair planı var. Bu planın nə olduğunu sadəcə Allah Təala bilir. Ona görə də bu işdə Allaha təvəkkül et. Ancaq bununla belə sənin əlində olan hər şansı dəyərləndirməlisən. Bəzi insanlar deyə bilər ki, mən təqaüdə çıxdıqdan sonra yaşaya biləcəyim gözəl və qədim bir ev almaq istəyirəm. Bəli, bunda heç bir qəbahət yoxdur. Əgər bu sənin planındadırsa və onu gerçəkləşdirmək üçün elə bu gündən işləməyə başlayırsansa, bunda bir problem yoxdur. O zamana kimi ki, bu məqsəd üzərinə özünü hədər etməyəsən. Və ya mən evləndikdən sonra övladlarımı savadlı böyüdəcəm, insanlara xidmət etməsi üçün böyüdəcəm şəklində bugündən planlar qura bilərsiniz. Bu normaldır, olmalıdır. Amma planlaşdırdıqlarınız baş tutmadıqda onlar sizdə depressiyaya, çöküşə səbəb olmamalıdır. Bu hədəflərin gerçəkləşmədiyi təqdirdə depressiyaya düşməyəcək qədər Allah Təalaya təvəkkül etmək lazımdır. Həyatımızda gözəl bildiyimiz şeylərə görə bəzən depressiyaya düşürük. Ancaq üzülmə, Allah hər şeyi bilir və onun sənin üçün planı var. Allahın planında sizin üçün bir miqdar çətinliklər və əziyyətlər ola bilər. Amma o bunun qarşılığında sənə Firdovs cənnətini vermək istəyir. Kəhf surəsinə diqqət etsəniz, Allah orada Musa aleyhissalam ilə Xızır aleyhissalam haqqında bəhs edir. Onlar bir uşaq görürlər, Xızır aleyhissalam gəlir və onu öldürür. Musa aleyhissalam təəccüb edir və soruşur, bu uşağı niyə öldürdün? Xızır aleyhissalam isə Kəhf surəsi 80-81-ci ayələrdə bunun səbəbini deyir. Oğlana gəldikdə onun ata-anası mömin kimsələr idi. Mən onun aldına baxdım, gördüm ki, həddi buluğa yetişəndə kafir olacaq. Buna görə də biz onun böyüyəndə ata-anasını da öz arxasınca azğınlığa və küfrə sürükləməsindən qorxduq. Beləcə istədik ki, Rəbbləri onun yerinə onlara ondan daha təmiz və daha mərhəmətlisini versin. Xızır aleyhissalam uşaq haqqında belə deyir. Bu uşaq böyüdükdə tamamilə imansız və valideynlərinə qarşı asi olacaqdı. Və valideynlərinin həyatına bir yük və çətinlik olacaqdır. Və beləcə Allah Təala həmin imanlı valideynlərə bundan daha yaxşısını nəsib etmək istədi. Bu, Allah Təalanın planıdır. Təbii ki, bizlər əslə Allah Təalanın bu hadisəni nə üçün Quranda anlattığını haqqı ilə anlaya bilmərik. Amma alimlərin bu ayəyə verdikləri izahdan bir qismini sizinlə paylaşırıq. Allah Təala sahib olduğumuz övladlar haqqında gələcəkdə yaşayacağımız hər hansı ağır bir hadisədən xəbərdardır. Və bilir ki, biz bu nəticəyə əsla səbr edib dözə bilmərik. Bu halda övladımız haqda xatirələrimizin məhz elə gözəl olduğu bir zamanda onu bizdən alması Allah Təalanın bizə olan mərhəmətindəndir. Siz buna bir lütf kimi baxmırsınız, amma bu həqiqətən də bir lütfdür. Yaxşı, bəs kim zəmanət verə bilərdi ki, bu övlad böyüyüb pis övlad olacaq? Əlbəttə heç kim. Heç kim buna zəmanət verə bilməz. Amma iman etməliyik ki, Allah Təala onu bizdən alıbsa, o bunu ən gözəl zamanda edib. Səbr et və Firdovs cənnətlərinə qovuş. Ailə üzvlərindən əlil olan varsa, onun qayğısını çək və bu sənin cənnətin olar. Lakin bu imtihanlardan yan keçmək istəyirsinizsə, o zaman itirəcəksiniz. Məsələn, xəstə övladı olan bir çox ailələr var ki, övladlarını uşaq evlərinə atırlar. Bu imtihandan sadəcə qaçmaq istəyirlər. Övladları xəstədir deyə ondan qurtulmaq istəyirlər.
Ancaq Allah sadəcə bu körpəyə baxmaqla sənə cənnəti qazanma fürsəti verir. Sən isə bu fürsətdən imtina edir və onu bir başqasına verirsən, onu atırsan. Bunu da bilməlisən ki, əgər Allah Teala səni belə bir çətinliklə imtihan edirsə, o sadəcə axirətin üçün mükafat hazırlamır. Bu dünyada da onun bərəkətini görürsən. İşlərin daha yaxşı gedər, bunu hiss edərsən. Övladına baxmaqda çətinlik çəksən belə, bu səni yoldaşınla bir-birinizə daha çox yaxınlaşdırar. Beləcə Allah sizin ailənizə bərəkət verər. Yetər ki, bunların fərqində olasan. Bu tipdə daha çox video üçün YouTube-da Bəyyinə kanalına abunə olmağı unutmayın.